Azərbaycan Türkiyə qardaşlığı üzərindən Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Qızıl Disk mərasimində. Biz də bu mükafata layiq görülmüşük. Hər kəsə təşəkkürlərimizi bildirir və sizinlə birlikdə tədbirə keçid edirik. Qızıl Disk mükafatlandırması artıq 2023-cü ildə ikinci dəfədir ki, öz necə deyim, seçilmiş peşəsindən uzun illərdir hər zaman dəyərli xanımları və bəyləri bugün öz Qızıl Disk ödülünə qazanacaqlar. 2023-cü il bilirik ki, İlham Əliyevin sərəncamı ilə Heydər Əliyev ilə adlanıb. Bu il bizim üçün çox önəmlidir. Çünki Heydər Əliyev Azərbaycanda bildiyimiz kimi xalqımızın bugünə, bax bu qızıl diski biz təqdim edirik. Bütün bunları biz Heydər Əliyevə borçluyuq. Çünki Heydər Əliyev xalqımızın xilaskarıdır. O gəlib xalqımızı böyük bir bəladan qutardı. Biz bu ildə istəyirik ki, məhz qızıl diski nəinki beynəlxalq artıq qızıl disk mükafatlandırması olaraq insanlara təqdim edəcək. Qonaqlarımız da gəlib məhz qızıl diski almaq üçün Türkiyədən sənətçilər çox böyük Türkiyə-Azərbaycan qardaşlıq ödüllərinin təşkilatçısı Atakan bəy, Koray bəy də bura buyurub və bizim dəyərli xanımlarımız, bəylərimizi və bugün TV olaraq siz də qızıl disk mükafatına layiq görülmüsünüz. Hər kəsi salamlayıram, çox həyəcanlıyam, tez-tez danışıram. Çünki artıq tədbirimiz birazdan start verəcək. İctimai Birliyin sədri kimi Heydər Əli, Ulu Öndər Heydər Əliyevin tədbiri ilə əlaqədar həm İstanbulda, həm Bakıda belə silsilə tədbirləri keçirdirik və bu tədbirlərin də ardı olacaq bir neçə xarici dövlətlər də daxil olmaqla. Bugün isə Azərbaycanda uğur qazanmış, müxtəlif sahələrdə uğur qazanmış insanlarımızın qızıl disk mükafatlandırma təqdimatını keçirdəcəyik. Tədbir çox gözəl bir tədbir olacaq inşallah. Artıq qızıl disk mükafatı bu ildə ikinci dəfədə keçirilir və inşallah ki, inanırıq ki, bu ikinci olanı daha çox səsli küylü olacaq, daha çox reytingli olacaq və daha cəsarətli bir insanla işlərində daha çox müvəffəqiyyətlər qazanan qonaqlarımız gəliblər. Və inanırıq ki, pozitiv, gözəl, əyləncəli bir gecə olacaq. Həm mükafat alacaqlar, həm də əylənəcəklər. Şöyle söyleyeyim, benim ilk gelişim Azerbaycan'a ve gerçekten kendi vatanımda gibi hissediyorum kendimi. Güler yüz olsun, insanların ilgi ve alakası olsun, gerçekten çok güzel. Ki keza biz de aynı şekilde mesela Türkiye'de Azerbaycanlılar geldiği zaman dostlarımız gibi, kardeşlerimiz gibi karşılıyoruz. Biz iki devlet tek milletiz. Bugün burada bulunmaktan onur duyuyorum. Tüm Azerbaycan'a, tüm Bakü'ye sevgi ve selamlarımı yolluyorum. Bir daha bu güzel günlere göre ben akçeyim. Bir avuçta gezi kapsanı tebe yaratmışlar. Bir avuçta gezi kapsanı tebe yaratmışlar. Biz güçlüyüz.